Sabunçu rayonu Maştağa qəsəbəsi Ramana Gülçülük Safqozu yeni yaşayış massivindəyik. Gördüyünüz ana xətti qaz xəttidir. Buradan ağır tonlu maşınlar keçir və bu turbanı əyir. Buradan da ana xəttdən qaz sızır. Or, maşın gələn həmən qaçırın bayraq, şimdi vırıb sındıracaq daş maşınları. Əllə qaldırırlar, maşın, üç maşını kestirlər, qonşunun şot çıxın vırıb qırırlar. Bu dəqiqədə hal-hazırda qaz sızır. Dəfələrlə demişik, gəliblər, baxış kestirlər, bir deyir, plan qədər pul verib düzəldək. Qonşu yazıq öz cibin vəsaitindən o, hər dəfə o qazı təmir eləyir, düzəldir. Buradan elektrik sayğacı gördünüz, bax bu müəllimindir və qazın sızması da vəqət olaraq sarınıb. Təcili yardım gəlir, burada dayanır, xəstəmizi belimizə atır. Kim maşını var, gətirir, o maşını olmayan belində gətirir. 23 dənə də ev var, ailə yaşayır. Gəmir su arqalatdırdım ora ki, qaldıra bilməsinlər. Onu da sınırıb təzən qaldırıblar. 3 ay bundan qaba məhəllədə özür düşdü, skor gəldi, gilə bilmədi. Cənazəni çinimizə yətdik, bura maşa mindirdik. Qaz dairəsinin birinə işçisi gəldi, baxdı, dedi də tədbir görərik. Nə qədər keçir? Onlar üstündən bir harasa bir ay yarım, 2 ay axır. 2 aydır mənə hər ay 150 manat borc gəlir. Mən dedim, ödəm gözüm onu. Gət sayğacı qoy mənim həyətimə, mən həyətdən cavab yox. Aramı görəcəksiniz burdan, bax həmin qoxu burdan qaz, burdan sızır. Boşluğu da siz görürsünüz ki, sayğac yerindən hətta oynayır.